Salam, hər vaxtınız xeyir. Mən muxtarınız Zilfiya. Bu gün sizə 13 oktyabr tarixində magistraturas kursunda keçirilmiş mövzusu sınaq bir imtahanında rus dilirə verilən sualların cavablarını izah edəcəm. Gəlin birinci dinləmənin 5 sualı ilə tanış olaq. Birinci sualda bizə deyir ki, hansı sualla mətində rast gəlinmir. İkinci sualımız və biz e, "Kudamniye tidaльше" cümləsi səsləndirən zaman ona verilən cavabı ə qeyd etməliyik, yəni bu sualın cavabı ilə tamamlamalıyıq. 3-cü sualımız a daha hansı ünvanı kişi qadına izah etdi? 4-cü sualımız səhv olanı tapacaq, yəni mətna uyğun gəlməyəni və 5-ci hansı cümləyə mətində rast gəlinmir? Gəlin mətnimizi dinləyək. вы не подскажете, как мне найти этот адрес? Дайте мне взглянуть. Да, конечно, я знаю этот дом. О, как мне повезло. Я не могу его найти вот уже два часа. Вы не местные? Приехали чуть, -чуть недавно? Да, я приехала в командировку, и мне очень нужно выполнить одно личное поручение. Вот только я никак не могу найти этот адрес. Этот дом находится недалеко от моего, поэтому он мне хорошо знаком. Вам нужно будет сесть на автобус номер 201. Долго ли мне нужно будет ехать? Нет, всего четыре остановки. Э, bura qədər, baxın, biz ə, bir neçə cümləni artıq eşitdik. Birinci cümləmiz: "Вы не подскажете, как мне найти этот адрес?" Siz mənə deməsiz, mən bu ünvanı necə tapa bilərəm. İkinci biz eşitdik: "Вы не местная, вы siz yerli değilsiniz, ya bu yaxınlarda gəlmisiniz bura?" Biz bu cümləni də eşitdik. Növbəti ə, hansı cümlələri eşitdik? Так. А женщина Вы выйдite на остановку Медведь. А женщина должна была ехать четыре остановки от Дерки и долго мне ехать? Манчох мы getməliyik ki, 4 остановки biz a cümləsində eşitdik. Yəni eşitdiklərsə plus qoyaq, çünki bizə səhv olanlar və olmayanlar lazımdır bütün suallarda. Sonra biz D variantını eşitdik ki, ana priyekhla şurada popovodu lichnogo porucheniya. Сейчас я тапшеру его yerinə yetirmək səbəbindən gəlib. Və biz 5-ci sualda C cümləsini eşitdik. Eta dom nahoditsya nedaleko ot moyego evdirmam evimə yaxınlığında yerləşir. Ona görə mən oranı yaxşı tanıyıram. Bu hissəni bir də qulaq asaq və cümlələri mən sizə bir daha göstərim. Извините, вы не подскажете, как мне найти этот адрес? Дайте мне взглянуть. Да, конечно, я знаю этот дом. О, как мне повезло. Я не могу его найти вот уже два часа. Вы не местные? Приехали что недавно? Да, я приехала в командировку, и мне очень нужно выполнить одно личное поручение. Вот только я никак не могу найти этот адрес. Этот дом находится недалеко от моего, поэтому он мне хорошо знаком. Вам нужно будет сесть на автобус номер 201. Долго ли мне нужно будет ехать? Нет, всего четыре остановки. Вы выйдете на остановке под названием Парк Авеню. И... Без Парк Авеню, он дощитый. Куда мне нужно идти дальше? И куда мне нужно идти дальше? Кинджи Джабада, Джабландерах. теперь перед перекрестком. Идите прямо по главной дороге еще два квартала. Затем поверните направо. Нужно ли мне будет переходить через дорогу? Нет, идите всегда Нужно ли мне переходить через дорогу? Не должна переходить через дорогу. Чьи варианты? Да, А вы стороне. Далее вы увидите большой магазин. Это супермаркет. Кстати, если вам нужно будет что-нибудь купить, можете смело идти туда. Это самый лучший магазин в этом районе. Спасибо за совет. Обязательно так и сделаю. Так вот, пройдя мимо магазина, вы увидите двухэтажное серое здание. Это и есть нужный вам дом. Если я не ошибаюсь, вход туда находится прямо напротив магазина. Огромное спасибо. Теперь я обязательно найду нужный мне адрес. Не за что. Могу ли я помочь вам еще чем-нибудь? Да, если можно, подскажите, где здесь находится ближайшая аптека? Здоровье вам... может вызвать скорую помощь? Нет, спасибо. Не за что? Могу ли я помочь вам еще чем-нибудь? Да, если можно, подскажите, где здесь находится ближайшая аптека? Вам не здоровится? Может вызвать скорую помощь? Писал Азер, да, б варианты начти. Вам не здоровится? Сожалею, седерснес. Вы можете вызвать скорую помощь, по ярдам чарам. Ты мне без дочумлен без олния Нет, спасибо. Вы так добры. Я немного замерзла вчера и сегодня чувствую себя неважно. Хочу купить таблетки от простуды. Конечно, здесь недалеко есть очень хорошая аптека. Вы найдёте там всё, что вам необходимо. Просто поверните за угол налево и пройдите один квартал. Просто поверniniz za ugol nalevo. Biz beşinci suanın acabını dəyişdik və bundan əvvəl üçüncü suanın acabını nə yazacağıq? Xanımın birinci ünvanından əlavə kişi ona həm də aptekanın ünvanını izah edir. Demək ki, dahası ünvan izah edir, aptekanın ünvanını izah edir. Tak Kapçıq onu mümkün de nəzəmir. Bu ki, kiçik, rəngarəng bina, gözəl nişanla. Böyük təşəkkürlər köməklik üçün. Sağol qal. Sağol qal. Uğurlar. Demək ki, biz 4-cü sualda 2 stansiya eşitdi, yolu keçməməli idi eşitdi, şassı təhvil vermək üçün gəldiyini eşitdi və parkavinda düşməli olduğunu da eşitdi. B variantı səhvdir. Biz orada krasochnoye zdaniye e, cümlesini eşidirik. Ancaq bunu aptek üçün deyilir. Yəni xanımın axtardığı ünvan üçün yox. Sonda dediyi krasochnoye zdaniye aptekaydı. Xanımın axtardığı bina isə serezdaniye, boz bir bina idi. Ona görə də biz 4-cü suala B cavabı götürürük. 5-ci sualda isə sola dönmə cümlesini eşittik. Idite prema po glavnoy doroge do vakk ne dva kvartala. Bunu da eşitdi. Hətta 2-ci sualın 1-ci cümləsidir. A variantı da daha doğrusu. Sonra biz ə, bu ev mənim evimin yaxınlığında yerləşir. Daha doğrusu bu ünvanına görə mən tanıyıram. 2 mərtəbəli boz bina bunu da eşitdi, amma E variantına gəcümləni biz mətində eşitmədik. Ona görə də E variantı səhv olaraq götürürük. Keçirə yazılı mətnlərimizə. Yazılı mətnimizin ilk sualı. Mondan aserets social identity stranits. Demək ki, məunun əsətin 9 səhifədən ibarət idi. Baxın burda 8 stranichnoye izdanie geydolunub. 8 səhifəli bir nəşr idi. Sonra Это то, что многие не умели читать. Редактор предпочитал текст рисунки. Теперь чохları oxumağı bacarmadığı üçün redaktor şəkillərə üstünlük verirdi mətnin yerinə. Bəli, birı bir şey var. Demək ki Buyurun. Предпочитал тексту рисунки. 6.3 В то время чтение считалось пустой тратой времени. О zamanlar də ir oxumaq boş zaman itkisə hesab olunurdu. Bəli. Под чтение учёба. Matin kitab oxumaq və yaxud da təhsil almaq shitalis pustoy tratye vremeni, boş zaman itkisə səb olunurdu. 6.3 də bizdə var. 6.3-dür. Yolnan nazvan imenin Vostochnoy personaja, şərq personajının adı ilə adlandırılmışdı. Baxırıq. Demək ki, вот назван именем мудрого героя восточного фольклора. Bəli, bu da doğrudur. Demək ki, раскрепощение sözü 7-ci e, sualımızda bunun mənasını soruşur bizdən. Раскрепощение azad etmək deməkdir. Azad olmaq, azad etmək. Və del svobodnym se chochey. E variantı savatsız olmaq, E variantı təhsilə can atmaq, və chinat sebe özünə tabe etmək, A variantı özündən aslı etmək. Və bu məna iş biri bizim sözümüzə uyğun gəlmir. 8-ci sualda səhv olanı istəyir. Jurnal "Vesmeyl Realitadagdnaya Zhizn" deyil, jurnal həmin dövrün həyatını məsxərəyə qoyurdu. Yəni komik şəkildə tənqid edirdi deyək. Və bu cümlə bizdə var. "The journal Vesmeyl Realitadagdnaya Zhizn". Növbəti sualımız Redaktorum jurnalı bil Mirzə Cəlil, belə bu çox aydın, açıq, açıq şəkildə qeyd olunub ki, redaktorum jurnalı bil Mirzə Cəlil Məmmədgulu Məmmədguluzadə. Bu birinci jurnal, birinci nömrə jurnalı Bakıdan, Bakı birinci nömrəsi jurnalın Bakıda çıxmışdı. Bu səhvdir, ya səhvdir, çünki baxın Jurnal deyir ilk dəfə 1906-cı ildə dərc olunmuşdur. Burada qeyd olunub, birinci jurnal və burada isə qeyd olunub ki, 906-cı ildən 18-inə qədər Tiflisdə nəşr olunurdu. Burası isə, isə Bakıdan nəşr olunurdu. Ona görə də biz B C variantını artıq səf saf olan kimi ə, ə, qeyd, cavab olaraq qeyd edirik. Jurnal monatsadan vıxadil dva raza v nedele. Həftədə 2 dəfə çıxırdı. Bəli. Baxın vıxadishə var. 2жды в неделю. Та журнал оказал огромное влияние. Bu jurnal 19-cu əsrdə maarifçilik hərəkatına böyük təsir göstərmişdi. Bəli, bu da buradan qeyd olunub. Bu dilinə sözü çəm można заменить. İşıralmış sözü nə ilə əvəz edə bilərik, baxaq. Gövərənə vəjəstə məlumat saytı. Sağcılıqdan danışarkən Molla Nəsrəddin qeyd edirdi ki, onun əsas səbəbi oxumağa və təhsillə ə e, diqqət göstərmək yenə diqqət göstərmək istəməməklə bağlı idi. İstəməməkdən ibarət idi. Kroatsça sözünlə nə ilə əvəzəcəyik? İbarət idi mənasında biz zaklyuchaetsa sözünü götürəcəyik. D D variantını. Ə e, siz sual verə bilərsiniz ki, kroatsça skrivaetsa bu narçıda gizli gizlənmiş deməkdir, gizlidir deməkdir. Bəli, amma ə e, əgər biz əm bu кроется sözünün причина кроется, значение кроется kimi söz birləşmələrindən istifadə etsə Azərbaycan dilində biz onu tərcümə edəcək ibarətdir kimi. Причина кроется, yəni səbəbi nədən ibarət idi. Значение кроется, mənası nədən ibarət idi kimi tərcümə olunur. Ona görə də Biz də təbii ki, sual mətnin içindən olduğuna görə kontekstual, biz ona sinonim seçməli olduğumuza görə zaklyuchaytsya sözünü seçəcəyik. Digər variantlar skryvaytsya gizlidir, predstavlyaytsya təqdim olunur, zamechaytsya hiss olunur, duylur, vysnyaytsya aydınlaşdırılır. 10-cu sualda deyir ki, mətndə hansılar yoxdur? Jurnal josko kritikalnost ostalas. Meyney nəyi tənqid edirdi? Savatsızlığı və geridə qalmışlığı. Значит, отсталось невежество. Вот критик объекты, neler idi? Biz bunu gördük. Növbəti. Demək ki, növbəti Redaktorum jurnal... yo, bu deyil. Deməli, Molnaya Rodostal pervim jurnalı çıxıdığım na ruskom yazike. Rus indichan ilk jurnal idi. Belə bir cümlə ümumiyyətli mətndə yoxdur. 3-cü Adnozaslanlıq Zabol jurnalı byli prava zhenshchin. Jurnal sosqayıqlarından biri qadınların haqqları idi. Bu cümlə. E, demək ki, bu var. 2 yox idi bizdə. E, jurnal kritikal, die котор не разрешали своим детям ходить в школу. Bu jurnal uşaqların məktəbə getməyə qoymayan şəxsləri tənqid edirdi. Bu cümlədə bizdə var. Növbəti cümləmiz, demək ki, после 25 пятилетнего издания Миrzə Cəlil sam qapdı jurnal. 25 illik nəşrdən sonra dirmizə Cəlil jurnalı bağlamışdı. Burada qeyd olunub ki, jurnal 25 il ərzində çıxır, yəni buraxılır, nəşr olunur, amma ki 1-5 ildən sonra Mirzə Cəlil özü bağladı jurnal. Bu haqqda heç bir məlumat yoxdur. Ona görə də 25 bizim mətnimizdə yoxdur. İkinci mətnimiz Yanar Da haqqındadır baxırıq. 1-ci sualımız nədir? 11.1 Yanardağ it Azərbaycansca Nazvanı nədir? Nazvan Yanardağ həmin bu dağın Azərbaycan adıdır. Azərbaycanca adıdır. Bəli, Yanardağ bizə Azərbaycançadır. Həmçinin burada qeyd olunub ki, Yanardağ hərfi olaraq necə açılır, necə tərcümə olunur? Qaryaşiya yanan qara dağ. Yəni rus dilində tərcüməsi verilib. Yanardağ isə Azərbaycan dili Azərbaycan dilindədir. Yanar Dağ yerisə prirodnom zapovednikəm, təbii qoruqdur. Deməli, bəli, bud axırıncı cümlə. 3-cü, v tekstdə çoxlu özlü sözlər, özvənə sözlər, naritsatil ümumi isimlər, xüsusi isimlər bəli çoxdur. Burda baxın ölkə adları var. Yanar Dağün özü ə hər xüsusi sistemdə. Burada Marko Polonun və Aleksandr Duma adlıları çəkilir. Atəşkahanadı çəkilir. Bunlar hər hansı xüsusi sistemlərdə, bəli, xüsusi simlər var və çoxdur. Biz onu vernakimi götürürük. Aynarda ki, современ писали известные путешественники. Öz vaxtında zamanında der yanar da haqqında məşhur səyyahlar danışmışdı. Bəli, Marko Polonun məsəl adı çəkilir burada. Aleksandr Duma da. Həmçinin ə əhəmiyyətli yaz çəndə səyahət olub. Bəli, onların adları burada çəkilir. Növbəti. Növbəti sualımız 12-ci sual. 12-ci sualda deyir ki, mətində şarəələnmiş sözlərin mənası düzgün izah olunanları seçin. 1-ci sözümüz iluminasiya sözüdür. Iluminasiya sözünə belə bir izah verib: "Binaların, küçələrin, meydanların və yaxası tikililərin dekorativ işıqlandırılması, ənsuyünün yəni, işıqlandırılmasına söhbət gedir." Mətnə baxırıq. Azərbaycan niyə təsadüfən ölkəni odlar, səthə vuran, gecə işıqlandırması Bakı adlandırır? Erkən Azərbaycan təsadüfü deyil ki, əlovlar diyarı adlandırılırlar. Yer üzərinə çıxan neft ə, gecələr işıq saçan Bakının iluminasiyası, yəni həmin işıqlarla işıqlandırılması. Bəli, demək ki, birinci söz düzgün izah olunub. Sumerkepolusimal mərzudaxodum sonsu düşmənin nöçü. Sumerkik alatoranlıqdır. Deyir ki, yarıqaranlıq bir vəziyyətdir, gün batımından gecənin düşməsinə gələn o qədər olan vaxt. Bəli. Düzdür? Həm deyirəm ki, deyir, deyir, gün, gün çıxmağın, gün çıxmamışdan əvvəlki olan vaxt onda da belə ə, nə qaranlıq olur, nə işıq olur. Ə, bəli, indi baxaq görək mətndə nə mənə də istifadə olunub. Nebelya yarkaya tochar vidna v sumerkakh. İrəbə bu alovlar yerin altından çıxan əlmin alovlar. Daha aydın, daha gözəl görünür həmin o alatoran vaxtıdır. Bəli, ikidə demək ki, bizim mətnimizdə izaha uyğundur. Pergamentə qeyd olunub ki, yağ və nəm buraxmayan kağız bu səf qeyd olunub, çünki perqament ə yazı üçün nəzərdə tutulmuş olan ə, bir kağız növüdür. Həmçinin burada perqament necə göstərilir? Avestada deyir, perqamentlər üzərində yazılmışdı 24 min dərşəcərlində, dərisindən hazırlanmış perqament, yəni ki ə, bu səhvdir. Svet, svetluchey energiya, işıqlı bir enerjidir. Hansı ki ətraf mühitin görünməsinə görün ətrafı görünür edir. Ətraf dünyanı mühiti görünür edir ə Svetas nə şərtdə bəli bu izahı düzgündür. Baxaq görə mətində necə verilib. Mətində verilib ki: Местные жители, паломники со всего света до сих пор считают гору священной. Yəni yerlilər və zəvəvarlar bütün dünyada hələ də bu dağı müqəddəs hesab edirlər və ona ə, və bura gəlirlər. Ə, Deməli, svet burada dünya mənasında istifadə olunub. Svet sözü omonim sözdür, həm işıqdır, həm də dünya mənalarında istifadə olunur. Demək ki, onda burada svet düzgün izah olunmub, mətnə uyğun izah olunmub. Meditasiya deyir ki, xüsusi bir psixoloji vəziyyətdir, özünə dalma vəziyyəti, konsentrasiya vəziyyətidir ki, hansı ki, bədənin rahatlanması ilə müşahidə olunur. Meditasiya sözü Bəli, burada yazılıb ki, Tünd dünyadan buraza varlar gəlir və burada meditasiya ilə məşqul olurlar. Bəli, bu da düz izah olunub. Çağımız ona görə oldu. 1 2 5 b variantı. 18-ci sualda deyir: "Səf olanı seçin. Show the historical времена yanar tak bulu pomyanut va veste. Bahah. Deməli, dir hələ ähm tarixdən əvvəlki dövrlərdə, tarixdən qabaqki dövrlərdə Avestada həmin bu Yanardağ, yəni Yanardağın adı çəkilmişdi, qeyd olunmuşdu. Bu da Avest haqqında məlumat var ki, Avesta perqamentlər üzərində yazılmışdı, mətni dini idi və sair və laxır. Amma burda bu hissədə A Yanardağın Avestada adı çəkildiyi haqqında heç bir məlumat yoxdur. Ona görə də elə bizim o A variantımız səhvdir. Digər variantlara baxaq. Причина вечного горящего огня в нардаге - наличие подземного природного газа. Təbiət qazının olması deyir. Həmin yer altından çıxan alovun ə daimi yanan alovun səbəbidir yer altından çıxan qazdır, bəli. Tak. Вот наличие под землёй природного газа. Aha. Вот. Malaysiya podimle prirodnyy gaz. Yanardağ yevlərsa dövlət tarixi-külturnal, təbii qoruğa cümləmizdir. Yanardağ deyir təbii qoruqdur, tarixi təbii tarixi qoruqdur. Bəli, bu burada qeyd olunub. Sonrakı cümləmiz <coughs> demək ki, on Yanardağ haqqında deyir. Yanardağ haqqında deyir çoxlu əfsanə var. Bəli, burada qeyd olunub с горой, yani bu da haqqında, bu dağla bağlıdır, bir çox əfsanə, bunu da legend. Legenda, predanie şudur, sənə niyə də əfsanə mənasındadır. Даже сегодня к янадаğı приезжают поклониться со всех концов света. Bugün də bu deyir, Yanar Dağa dünyanın bir uca, dörd tərəfindən, yer çox tərəfindən, bir çox yerlərindən gəlirlər və bu budur bu cümlədir. Gördünüz ki. Укажите лишнее, лишний ана olmayan. Yanar Dağ na hoxoronskom poluostrove. Bəli, biz bunu gördük də сихpor interesuyut uчёnnykh bu gün də deyir alimlərin marağına səbəb olur bəli. No isklucheniyam schitat'a poyavleniye spokojnom buddizaveli ulyuchyonu drevnim zarasrizm uчёnakh. Deyirəm ki, zarasrizm dini ilə maraqlanan adamların da alimlər-alimlər də istisna deyil, onlar da yəni bura gəlirlər. Sonra, ə, demək ki, nəvət üçüm. Qəritə juże neсколько təsileçiliyyə, atağın neçə minillərdir ki, yanır. Вот, неже несколько тысячелетий. Və niyə qalırsa və diqqətə, dövlətin diqqətlərindən kənar qalmır. Bəli, burada qeyd olunub ki, 2007-ci ildə Azərbaycan Respublikasının prezidenti əmir, əmri ilə Yanardağ Dövlət Qoruğu Э, сабунду, э, э, во время дождей перестает гореть. Я дыр э, яммур. <связывая> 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 не перестает гореть. Огонь не перестает гореть. Вот здесь написано Янардах представляется охлажным планами склон, склон, склон горы, который невозможно потушить не дождем. Nə yağışla söndürmək olar, nə torpaq səpərək, qum səpərək söndürmək olar. Artıq ə, neçə minilliklərdir ki, o yanır. Demək ki, yağış yağanda sönür ə, fikri yanlışdır. Ona görə E variantı bizdə səhvdir. Və hazır sualların cavabını tapmaq olar. Pachimova vremya dərsi aqoyn tuşucu. Bunu necə baxdıq? Necə baxdıq ki, yağış yağanda sönmürdü. Burada isə yazır ki, niyə yağış yağan vaxtı sönür? İkinci sual. Niyə atəşkah və yanardağ ə zoroastrizmin ə inanlarının müqəddəs yeri hesab olunur. Bu burada izah olunur əlbət ki, çünki Avestadan çəkilir və nə qeyd olunur. Tak vot m soglasno Avestya glavnym bogom byl Ormuzd. Avesta, Avestada qeyd olunur ki, əsas allahlar Ormuzd idi və Alof onun yerdəki təmsil idi. Ona görə də patpoetomu zarastristlər ə alova itait etməndilər, Allah'a itait etdikləri kimi. Və ə, alov olan ərazilər də onların ə, ibadətgahları idi. Və belə ibadətgahlardan qeyd olunur belə belə ibadətgahlar, ta kim ərazisi məstanə ərazisi Azərbaycanın arasında Yanardağ və atəşgah idi. Yəni bunun səbəbi bizdə var. Demək ki, ikinin səbəbi, ikinin cavabı var. Qiyev birinci bu pamadqanardaq, yanardağ ilk dəfə harda adı çəkilib, ilk dəfə harda çəkildiyi haqqında məlumat yoxdur. Когда Марко Поло Александр Джума sahibi ilə nə vaxt bu haqqda məlumat veriblər? Onların bu haqqda məlumat verdiklərini qeyd eləyir, amma nə vaxt olduğu, əsr, il qeyd olunub, buna görə də onun cavabı da yoxdur. Kat nazyvayutya Potokiyanarda, Potokiyanardağa nazyvayutsya вот горящие источники. Potoki buda var və ə, növbəti suallarımız dialoq qurmaqdır. Dialoqumuzun dialoqumuzu baxın, biz ə, baxırıq, məsələn, iki variantımız 5-lə başlayır, 3-nə, 4-nə və 2-nin başlayan variantımız var. 2-yə baxaq. Ya bu Srodistsintresyaskaya qalereya danğır kacsı kartin. OK, 2-dən sonra 4-ə baxaq. A kartin Levitanı tam dan vidil. Am um, birdən birə deyir ki, mən ə, filan yerdə olmuşam valideynlərimlə. 3-ə baxaq. E, sən deyir, orda hansı mövzülərə getdi? Orda demək üçün bundan əvvəl harda söhbət getdiyini biz dibərik. 4-də deyir ki, a kartina, a bəs, bəs filan şey gördüm və e, bu bəsdən əvvəl nə sətir cümlə olmalıdı? Ona görə də biz bilirik ki, üstə bu 5-lə başlayır. 5-də başlayandan sonra "Privet, İsmail. Ya slushayu, chto ty byl v Moskve. Menye ne shchayem, chto ya v Moskve dolmusam." Sonra 4-ə baxaq. E, və srazu deyir və ondan sonra sualdan sonra srazu sual verir. Ə mənə eşitdim ki sən orada olmusan. Bəs sən Levitanın şəkillərini görmüsən? Moskvada Levitan şəkillərini görməsi məntiqsiz. Ona görə 5-dən sonra 8 olub. Cavab verir. Da, mən ora valideynlərimlə getmişdim. Sonra 3 gəlir. Bəs sən orada hansı muzeylərə getdin? Sonraki: Bəli, mən Desyakov qalereyasında olmuşam. 4-cüyə deyir. Bəs həmin o qalereyada Levitanın şəkillərini görmüsənmi? Sak Levitan və və karṭiyanı yettisənə bəli və mənim sevimli rəssamlarım ə, bu Trissakov qalereyasını getdikdəsən sonra elə səktivitan oldu. Ə, birinci sual, bəs sənin ən çox nə xoşuna gəldi? Və altıncıda e, qeyd etdi ki, mənim elə ən çox o xoşuma gəldi ki, burada çox şəkil var, çox rəsm var. Ay, niyə, мне так много картин. Mən elə deyir, çox şəkil xoşuma gəldi ki, rəsm xoşuma gəldi. Məsəl üçün deyir ki, Shoşkinin Rus tə, Rus təbiətinin ə, əks etdirdiyi peyzajlar, Vasinetsovinin rəsmləri və s. Bu belə. 17-də fərqləndən söz istir. Fərqləndən söz baxın. Baxırıq ki, variantlarda məkkiznəklə bitən sözlər verilib. Ночь женский род, дропь женский род, а грязь женский род, боль женского рода təşı, кашель sözü məskov rodu. Отерdə namuskol rod olduğuna görə digər sözlərdən fərqlənir və biz ona görə B variantını götürürük. Mayanuch, maya drop, maya grez, maya bul, no moy kashel. 18-də isə bizdə sinonimlər sırasını istəyir. Baxaq. Vostaniye, vayna, aktsiya, vostaniye, is isyan, vayna muharibə. Bunların heçisinin onunla əlaqəsi yoxdur. Otlechonnoy, konkretny, abstraktny. Otlechonnoy və abstraktny sözdə sinonimdir, mücərrət mənasında. Konkretny isə konkretdir будущее, минувшее, грядущее, ведущее, будущее, вы грядущее, создавать, gelecek mənasındadır. Sinonimlər - минувшее keçmişdir. Uyğun gəlmir. Ароматlı qoxani bunlar kisidə gözəl ətir demək, amma vonpis ətir demək də ona görə bunlar da uyğun gəlmir. İspolenskiy гигантский, огромный sözlərisi sinonim sırasıdır və nəhəng deməkdir. Каком редусе соответствует на вопрос как? Hansı sırada deyib bütün sözlər kak, necə sualına cavab verir. Baxıram ki, быстро верхом друг. Быстро, э, тест. Верхом, э, атla, at üstündə gedəndə, məsələn, 100 km, yəni atla getmək, necə getmək? Atla getmək. Вдруг birdən-birə, necə? Birdən-birə. Быкра məsəl zaman bildirir, çıxdıq. Верх yer bildirir, yuxarı çıxdıq. Нарочно qəsdən. Hansı məqsədlə qəsdən? Ona görə ə, çıxdıq. Слишком u həddindən artıq deməkdir, miqdar bildirir ə ona görə də bu da kaq suala cavab vermir. Və 20-ci suala baxırıq. Kaçda variant sinonimimi? Zabolevanii domaganiye, zabolevanii khastalest' ne domaganiye na khoshluh, burya, shtorm, furtana. Kisidə ikisində mənası, amma yəni, onlar sinonimdirlər. D variantında nujdanyeşetə ehtiyac <coughs> yenə sinonimdirlər. Kidaş firat atmaq, tullamaq yenə sinonimdirlər. C variantında uchtivoy əm nəzakətli qrubu isə kobud deməkdir və bunlar antonimdirlər. Bunla da izahımız ə, sona çatdı. Sağ olun.